Selam əziz dostlar, kanalıma hoş gəlmisiniz. Bugün mən sizlərlə az günə hədiyyəsi olan marker takımı ilə qəşəng bir mənzərə şəkli çəkəcəm. Səhraların qumluğunda olacaq bu. Gem markerlərini yiyəcəm, 36 rəngi var. Əvvəlcədən deyim əziz dostlar, bu markerlər çox gözəldir. Mənim də xoşuma gəlir. İnsan şəkilləri, əşyalar və ya məhsullar. Və ya canlı qız şəkilləri də çəkə bilərəm. 500-dən kölgələri və markerin inişləri çox gözəldir. Əziz dostlar, kanala abunə olub like atmağı unutmayın. Gəlin videoya keçək. Əvvəlcə əziz dostlar, qumluqda, yəni səhralıqda bizə kömək eləyə biləcək rəngləri seçirik. Əziz dostlar, bu rəngləri seçirik və ən açıq olan qəhvəyi rəngi də bizə kömək eləyə bilər. Ən ehtiyacımız olacaq rənglər əziz dostlar, təqribi bunlardır. Qəhvəydən 101, 37, 23, 25, 44 və CG-nin bir takımını istifadə edə bilərik. Əziz dostlar, indi ən açıq yəni 101 nömrəli qələmimizin qalın tərəfindən işləməyə başlayırıq. Əvvəlcə kağızın bu tərəfindən bu tərəfinə doğru təqrib belə bir xətt çəkirik. Mən özüm üçün asan da olsun deyə qara belə, yəni sadə karandaşla belə üstüylə belə getdim. Siz də elə edə bilərsiniz. Əzizlər, belə elədikdən sonra bunun içini belə rəhləyirik. Əzizlər, bunları hamısını rəhlədikdən sonra biraz gözləyirik. Əzizlər, biraz rəhlədikdən sonra onu da quruyur və daha yaxşı olur. İndi biz onu gözləyərkən buradan da bir dənə xətt çəkib onu rəhləyək. Unutmadan əziz dostlar, biz 23 nömrəli qələm karandaşın nazik ucundan da belə bir xətt çəkmək üçün istifadə etməliyik. Bunu etdikdən sonra əziz dostlar, 44 nömrəli narıncı qələmini götürürük. Wish Yellow yazılıb burada. Qalın ucunu götürürük və yenə buradan bir xətt çəkirik. Məsələn, bunu da bir-bir xəttlə eləyirik. Əzizlər, bunu da elədik. Bundan sonra isə yenə bayaq buranı elədiyimiz 23 nömrəli narıncı rəngin nazik tərəfi ilə bunun burasının üstündən gedirik ki, bəlirgin olsun. Sonra isə əziz dostlar, bu səhrayının ən açıq rəngidir. Özü 25 nömrədədir. Salmon pink yazılıb bəzi dostlar üstündə, amma narıncı rəngi daha çox oxşadığını gördüm və bu səhralıq şəklində bundan istifadə edə bilərik, əziz dostlar. Yəni, bu 25 nömrəni götürüb yenə bir xətt çəkirik. Əziz dostlar, mən bunu da çəkdim. Əslində bunu qız şəkillərində, ətrəngi kimi, yəni qız daha doğrusu adam şəkillərində ətrəngi kimi də qəbul edə bilərik. Əziz dostlar, bunu da çəkdikdən sonra yenə 23 nömrəlilə yenə burasından keçirik. Sonra isə əziz dostlar, sarı rəngini götürürük. Bu 37 nömrəlidir. Bu arada əziz dostlar, burada pastel yazılıb, yəni pastel rəngindədir. Bir dənəyə görə pastel rəngindədir ya yox? Əziz dostlar, pastel rəngini andırdığımı sanmıram. Nəyisə əziz dostlar, yenə narıncı rənglə bunu xəttdən belə üstündən keçib gələm. Əziz dostlar, bunu da elədik. İndi isə arxasını sarı rəngli karandaşla eləyirik. Beləliklə,
Başladık, daha açıq bir rəng gəldi eləyik. Bura artıq səmadır. Səmanı da həm mavini, həm də sarını azıcık qatışdırmaqla eləyəcəyik. Mavi rəngi isə dostlar aralarına kölgə kimi yayırıq. Dostlar, CG'nin birini burada istifadə edirik və günəş çəkirik. Dostlar, buralarda isə balaca kaktuslar çəkə bilərik. Çünki burası səhradır. Məsələn. Bir dənə də eləyək. Buradan da iki dənə olsun. Sonra isə dostlar, buradan da bir dənə uzun kaktus olsun. Belə. Qəşəng oldu. Axırıncı isə dostlar, buradan balaca bir kaktus eləyirik. Bitti. Dostlar, indi isə bu çəkdiyimiz detayları rəhləyirik. Günəşi sarı. Kaktusların hamısını isə qara rəngdə rəhləyirik. Əsr qara rəngi ilə tikanlarını da eləyirik. Aslında kaktuslarımız hazırdır. İndi günəş buradadır. Onlara kölgə eləməliyik. Aslında bax burada istifadə etdiyimiz rəng 101 idi. İndi isə 103-dən istifadə edib bunun mümkün olduğunca eynisini bura çəkirik. Aslında bunların hamısını əldikdən sonra baxın bu CG1-nə Əzizlər, bunların üstündən, yəni kölgələrin üstündən keçməyə çalışırıq. Əzizlər, gördüyünüz kimi çox gözəl bir mənzərə şəkli oldu. Səhra şəklidir, əzizlər, bu. Bir şey də qeyd etmək istəyirəm ki, əzizlər, belə bir şey var. Bu markerlər quruduqca rəngləri daha da açılır, daha da tündləşir və şəkli daha canlı göstərir. İndi birazdan bu daha da gözəlləşəcək, əzizlər. Sağ olun, salamat qalın və videonu bəyənib abunə olmağı unutmayın. Sağ olun!